Əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyip Erdoğan, əziz dövlət hökumət başçıları, ilk növbədə bu yüksək mükafata görə, Türk dünyasının ali ordeninə görə sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Bu mənim üçün böyük şərəfdir, eyni zamanda böyük məsuliyyətdir. Mənim sevincimi İki qat edən odur ki, bu Ali Ordeni mənə Türk Şurasına üz ölkələrin dövlət başçıları təqdim edirlər. Onların imzası ilə və əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın təşəbbüsü ilə bu yüksək mükafat mənə verilir və qeyd edilir ki, bu Qarabağın azad edilməsi işində göstərdiyim səylərə və Türk birliyinin daha da güclənməsi işində etdiyim tövhələrə görə verilir. Bu Türk dövlətləri tərəfindən mənim işimə, mənim fəaliyyətimə verilən çox yüksək mükafatdır, yüksək qiymətdir. Buna görə də mən çox dərin təşəkkürümü bildirirəm bütün Azərbaycan xalqı adından. Çünki bu mükafat, mən belə zənn edirəm ki, bütün Azərbaycan xalqına verilmiş mükafatdır. İkinci Qarabağ savaşındakı göstərdiyimiz əzmkarlıq, iradə, rəşadət bizi böyük zəfərə gətirib çıxardı və onu da bildirməliyəm ki, bunu hər kəs görür. Bizə əlavə güc verən əziz qardaşım Rəcəb Tayyip Erdoğanın müharibənin ilk saatlarından başlayaraq son dəqiqələrinə qədər bizə göstərdiyi dəstək və mənəvi dayaqdır. Çünki biz bu dəstəyi hiss edərək, onun sözlərinə qulaq açaraq daha da özümüzü güclü hiss etdik. Çünki Sayın Cumhurbaşqanı demişdir ki, Azərbaycan bu savaşda tək deyil, Türkiyə Azərbaycanın yanındadır və hər zaman yanında olacaqdır. Və bu, bizə əlavə güc verdi. Bu, bəzi qüvvələri, Ermənistan himayədarlarını bu savaşdan kənarda tutdu və bizə imkan verdi ki, biz bu şərəfli missiyamızı yerinə yetirək. Əziz qardaşım, hörmətli Prezident, əziz dövlət hökumət başçıları, mən bir də buna görə sizin hamınıza minnətdarlığımı bildirmək istəyirəm və rəmzi hal ondan ibarətdir ki, bu mükafatı Azərbaycan Türk Şurasına sədirliyi Türkiyə təhvil verən zaman alır. Eyni zamanda bu son iki il ərzindəki bizim işlərimizə də verilən qiymətdir. Və bu şərəfli missiyanı Türk Şurasındakı və bundan sonra Türk Dövlətləri Təşkilatındakı başqanlıq sürəci artıq əziz qardaşım Rəcəb Tayyip Erdoğan öz üzərinə götürür və əminəm ki, onun liderliyi ilə bizim ölkələrimiz arasındakı birlik, dayanışma və qarşılıqlı hörmət və məhəbbət əsasında qurulmuş əlaqələr daha da möhkəmlənəcək. Və Türk dünyasının lideri olan Sayın Cumhurbaşqanının bu işdə uğur qazanacağına heç şübhəm yoxdur. Çünki onun siyasəti və liderliyi sayəsində Türkiyə son illər ərzində böyük və şərəfli yol keçmiş, dünya çapında güc mərkəzinə çevrilmiş və təkcə bölgədə yox, dünya miqyasında, dünya çapında söz sahibinə çevrilmişdir. Və Türkiyənin gücünü, siyasi, iqtisadi, hərbi gücünü hesab edirəm ki, indi dünyada bilməyən yoxdur. Və əziz qardaşımın liderliyi sayəsində Türkiyənin gəlişməsi, Türkiyədə istiqrarın sağlanması bütün Türk dünyası üçün önəmli şərtdir. Çünki Türk dünyasının mərkəzində dayanan güclü Türkiyə dövlətidir. Bizə, hər birimizə əlavə güc verən
Türkiye'nin güclenmesidir. Ve buna göre her birimiz aziz kardeşime minnettar olmalıyız. Azerbaycan halkı adından büyük şerefle bugün danışarak ona, aziz kardeşime, Azerbaycan halkının hədsiz məhəbbətini çatdırıram. Tayyip Bey Azerbaycan'da herkes sevirdi. Savaşa kadar ama savaştan sonra bize gösterdiği bu büyük desteğe göre Tayyip Bey Azerbaycan halkının kalbinde yaşayır ve ebedi yaşayacak. Ve ben çok şadım ki bugün biz Türk devletleri arasındaki birlikten danışarken geleceğe bakırız. Çünkü bizim geleceğimiz için, birge geleceğimiz için çok mühkem zemin var, mühkem temel var. Bu bizim ortak köklerimizdir, dilimizdir, dinimizdir ve ortak maraqlarımız, çıkarlarımızdır. Azerbaycan iki illik başkanlık döneminde Türk dünyasının birleşmesi için büyük seyirler göstermiştir. Birçok tedbirler geçirilmiştir ve hesap edirəm ki, biz hal-hazırda daha bütöv, daha birleşmiş şekilde geleceğe adımlayırıq. Bugünkü zirve görüşünün çok büyük tarihi ehemmiyyeti var. İlk növbədə ona göre ki, biz bizim şuramızı, Türk Konseyini təşkilata çeviririk. Ve bu teşkilatın çok güzel geleceği var. Çünkü bu teşkilatın temelinde tabii, yani doğal müttefikler yerleşir. Ve hem tarih, hem medeniyet, hem bizim enenelerimiz, bizim adet enenelerimiz, bak bu birliği dikte edir. Aynı zamanda indiki dünyada tehlikeler her ay, her il yaranır ve əfsuslar olsun ki, maalesef dünyanın aparıcı ülkeleri bu tehlikelere karşı olumlu ve düzgün adımlar atabilmirlər. Ve eminim ki, Türk Devletleri Təşkilatının təkcə ülkelerimiz, halklarımız için değil, dünya için önemi bundan sonra da artacak. Çünkü bizim işbirliğimiz səmimidir. Biz hamımız kardeşiz, birbirimize kardeş deyirik. Biz hamımız geleneksel, ənənəvi değerler üzerinde ülkelerimizi inkişaf ettiririk. Bizim halklarımız arasındaki birlik, kardeşlik günden güne möhkəmlənir ve biz bugün büyük coğrafyanı əhatə edirik. Büyük iqtisadi, siyasi, hərbi gücü bu coğrafyada ehtiva edirik. Bizim ülkelerimizde zengin təbii kaynaklar var. Müasir çağdaş altyapı var. Ulaştırma yolları var. Türkiye hərbi ve iqtisadi ve sənaye güce malik olan ülkedir. Təkcə onu demek kifayetdir ki, Türkiye NATO'nun ikinci en güclü ülkesidir ve bunu öz çıxarlarını ve dünyadaki barışı sağlamak için defelerle göstermiştir. Ona göre ben çok ümidliyim ki, bizim təşkilatımız karşıda duran bütün vəzifeleri icra edecektir. Son iki il ərzində önemli hadiselerden biri Türkmenistan'ın bizim təşkilata müşahidəçi qismində qoşulmasıdır. Bu da təbiidir, doğaldır və mən büyük məmnuniyyətlə bu haqda bugün hələ ki təşkilata başkanlık edən şəxs kimi deyirəm. Mən bizim Türkmen kardeşlerimizi da ürəkdən salamlayırıq və bu çok önemli adımdır. Eyni zamanda Bakı zirvəsində Özbəkistan bizim şuraya üzv oldu. Bu da çok önemli hadisədir. Mən hatırlayıram 2009-cu ildə Naxçıvan zirvə görüşündə, o vaxt Naxçıvan sazişi imzalanmışdı. Onu 4 başkan imzalamışdır. Amma bugün bizim sayımız 7-yə çatıb. Və bu onu göstərir ki, bizim təşkilatımız çox cəlb edicidir. Və hər bir üz və hər bir müşahidəçi, əminəm ki, bundan sonra da bir nöqtəyə vuraraq bizim gücümüzü artıracaqdır. Eyni zamanda bugün dünyanı bürüyən salgın, yəni pandemiyaya qarşı biz birgə cavab verdik.
ve geçen yılın Nisan ayında video konferans şeklinde zirve görüşü geçirmiştir ve bizim teşkilatımız hem üst ülkeler birbirine köməklik gösterirler, başka ülkelere köməklik gösterirler. 4 gün evvel Azerbaycan halkı Qarabağın azad olunmasının birinci il dönümünü sevinçle ve gururla qeyd edirdi. Biz təxminən 30 illik işğala son koyduk. Birleşmiş Milletler Teşkilatının 1993-cü ildə kabul ettiği ve kağızda kaldığı qətnamələri yerine getirdik, icra ettik, tarixi ədaləti bərpa ettik, beynəlxalq hüququ bərpa ettik, milli ləyaqətimizi bərpa ettik. Bu zəfər tarixi əhmiyyət daşıyır, çünkü bu ədalətli müharibə idi. Biz öz torpağımızda vuruşurduk, qan tökürdük, şəhidlər verirdik. Bizim başqa ölkələrin torpağında gözümüz heç vaxt olmayıb və ikinci Qarabağ savaşının nəticələri bunu göstərir. Çünki müharibə dayanan gün artıq bütün atışmalar, bütün deməli, xoşa gəlməz hallara son qoyuldu. Müharibənin ilk günlərindən mən açıq bəyan edirdim ki, Ermənistan bizə əgər torpaqlarımızdan öz qoşunlarının çıxarılma tarixini, təqvimini verərsə, biz həmən müharibəni dayandırmağa hazırıq və sözümüzə əməl etdik. 44 gündən sonra Ermənistan təslim aktını imzalayaraq o vaxta qədər azad edilməmiş torpaqlardan da özü çıxmağa məcbur olmuşdur və beləliklə ikinci Qarabağ savaşı başa çatmışdır. 44 gün ərzində 300-dən çox şəhər və kənd işğalçılardan döyüş meydanında azad elədi və yüzlərlə şəhər və kənd artıq barış süreci nəticəsində azad edilmişdir və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir. Azad edilmiş torpaqlarda hər şey dağıdılıb, əziz qardaşım, Sayın Cumhurbaşqanı iki dəfə azad edilmiş torpaqlara səfər edib, Haziran ayında Şuşaya və bu yaxınlarda Ekim ayında Füzuli və Zəngilana səfər edərkən bunu əyni şəkildə görüb. Və bu bölgələrin, Şərqi Zəngəzur və Qarabağ bölgələrinin imarı üçün, bərpası üçün bugün bizə ən çox dəstək verən yenə də qardaş Türkiyəmizdir. Türkiyənin bir çox şirkətləri bugün bizim üçün çox önəmli infrastruktur, altyapı projələrində çalışırlar, körpülər, tunellər, yollar, dəmir yolları, elektrik santralları, hava limanları, bütün bu işlərdə fəal iştirak edirlər və Sayın Cumhurbaşqanı ilə birlikdə bu yaxınlarda açdığımız Füzuli hava limanının inşasında Azərbaycan şirkətləri ilə bərabər 12 türk şirkəti iştirak etmişdir. Və məhz hesab edirəm buna görə bunu biz rekord müddət ərzində cəmi 8 ay ərzində inşa edə bildik. Və hal-hazırda Türkiyə şirkətləri eyni zamanda Zəngilan havalimanının inşasında iştirak edirlər və digər bizim projələrimizdə iştirak edəcəklər. Eyni zamanda mən Şəfqət Miramonoviç Mirziyoyeva öz dərin təşəkkürümü bildirmək istəyirəm. Şəxsən onun təşəbbüsü ilə Füzuli rayonunda Özbəkistan büdcəsinin vəsaiti hesabına böyük məktəb inşa ediləcəkdir. Məktəbin layihəsi bizə təqdim edildi və bu növbəti dayanışma həmrəylik, dostluq, qardaşlıq addımıdır və Azərbaycan xalqı bunu çox qiymətləndirir. Biz indi böyük imar işləri ilə məşğuluq. Eyni zamanda ikinci Qarabağ savaşının nəticələri bölgə üçün yeni imkanlar açır. O cümlədən ulaşdırma nəqliyyat baxımından və Zəngəzur koridorunun açılması hesab edirəm ki, bütün bölgə üçün yeni imkanlar açacaqdır. Ümid edirəm ki, öz işğalçılıq siyasətinə görə məğlub vəziyyətdə olan Ermənistan da gec-tez anlayacaq ki, heç bir ölkəyə ərazi iddiası onlara
xeyir və şərəf gətirməyəcək. Və ümid edirəm ki, yaxın gələcəkdə həm Türkiyəyə, həm Azərbaycana, Ermənistanın ərazi iddialarına son qoyulacaq. Əks təqdirdə onlar daha da kötü duruma düşə bilərlər. Zəngəzur koridoru isə həm Türk dünyasını, həm Avropanı, həm qonşularımızı birləşdirə biləcək bir projedir və bugün bu projenin gerçekleşmesi işində fəal işlər gedir. Zəngəzuru gəldikdə mən Naxçıvan zirvəsində öz çıxışımı xatırlatmaq istəyirəm. O zaman mən demişdim ki, 1920-ci ildə Sovetlər hakimiyyəti Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana verməklə Türk dünyasının coğrafi bağlantısını pozmuşdur. Və bu xəritəyə baxmaqla hər kəs bunu görə bilər. Bugün isə biz bu coğrafiyanı bərpa edirik. Artıq ulaşdırma, nəqliyyat, kommunikasiya projələrinin həyata keçirilməsi ilə biz bu coğrafiyanı yenidən bağlayırıq, birləşdiririk və ümid edirəm ki, buna sona qədər müvəffəq olacaq. Bir daha, əziz qardaşım, Sayın Cumhurbaşqanı, hörmətli dövlət hökumət başçıları, bu yüksək mükafata görə sizə minnətdaram. Əminəm ki, mən bundan sonraki fəaliyyətimdə bu yüksək ada layiq olmağa çalışacağam. Sağ olun.